Salam əziz dostlar, blok imtahanına, müəllimlərin işə qəbulu imtahanına və sertifikasiyaya hazırlaşan bütün namizədlər. Sizin üçün hazırladığım bu tipli videoların 7-ci ilə qarşınızdayam. 27-ci sualda qalmışdıq. 27-ci sualımız belədir. Ədədləri artan sıra ilə düzün. Yəni bunları müqayisə etməliyik, kiçikdən böyüyə düzməliyik. Sinus 28-i mən olduğu kimi saxlayıram. Kosinus 14'ü çevirib sinusla ifadə edəcəm. 90 dərəcə çıxılsın, 76 yazsam, yenə də bu kosinus 14'ü verəcək və 90 dərəcəni atıram. Bilirik ki, 90 atılanda ad dəyişir, olur sinus 76 dərəcə və birinci rübə düşdüyünə görə bucaq heç bir işarə dəyişikliyindən söhbət edə bilməz. Burada artıq biz A ilə B-ni müqayisə edə bildik. Sinus artan funksiya olduğuna görə birinci rübdə sinus 28, yəni A, kiçik olacaq sinus 76-dan, B-dən. Yəni, bucaq artdıqca birinci rübdə həmin bucağın sinusu da artır. Və sinusla kosinusun biz bilirik ki, qiymətlər oblastı mənfi 1-1 aralığında da həmişə. S-nin qiyməti 1,4, 1-dən böyük olduğuna görə A-dan B-dən böyükdür. S-ni bildik. Bir dənə qaldı D. Tangens 63. Tangens 63-ü də tangens 90 çıxılsın 27 yazacağım. 90-ı atıram. Burada qalır kotangens 27. Kotangens 27 yazılıb. 27 dərəcə 30 dərəcəyə yaxındır. Kotangens 30-a yaxın bir bucaqdır. Kotangens biz bilirik ki, necə funksiyadır? Bütün ədəd oxunda azalan funksiyadır. Yəni, bucağın qiyməti artdıqca onun qiyməti azalır. Demək, kotangens 27, kotangens 30-dan böyükdür, azalan funksiya olduğuna görə. Kotangens 30-un qiyməti kökdə 3-dür. Kotangens 27 də bu zaman böyük olacaq kökdə 3-dən. Kökdə 3-ün də təqribi qiymətin bilirik 1,7-dir. Yəni, verilmiş D-miz 1,7-dən böyük olduğuna görə C-dən də böyük olacaq. Deməli, biz ədədləri artan sırada düzdük. Ən böyük ədədimiz tangens 63, ən kiçik ədədimiz isə sinus 28 oldu. 28-ci sualımız bu formada verilibdir. X kvadrat üstəcək y kvadrat çıx 3, x çıx 4, y çıx 6 bərabərdir 0 tənliyi ilə verilmiş çevrənin mərkəzindən koordinat başlanğıcına qədər olan məsafəni bizdən soruşur. Birinci çevrənin tənliyini yazaq. Çevrə tənliyi x çıxılsın a'nın kvadratı üstəgəl y çıxılsın b'nin kvadratı bərabərdir r kvadratı formasında olmalıdır. Verilmiş formanı bu formaya keçirməliyik. Və burada mərkəzin koordinatları da a, b'dir. İndi yazıram aşağıda x kvadratı, baxın, yanında minus 3x yazacağım, toplananların yerini dəyişirəm. Üstəgəl y kvadratı minus 4y, minus 6 bərabərdir 0. İndi bura fikir verək. X kvadratı çıx 3x ifadəsinin üzərinə nə gəlsəm tam kvadrata yığılar. Bunu bilməkdən ötürü bu düsturumuzda 3x ifadəsi bizim 2ab ifadəsinə uyğun gəlir. Yəni, içini kənarda saxlamalıyıq. 3-ü 2-yə böləndə 1,5, 1-də x. Bu 3 vurğun hasildir. 2-ni nəzərə almırıq. Düsturun ikisidir. X çıxılsın 3x üstəgəl burada yazılır 1,5-in kvadratı. Yəni, 2 tam %25 gəlməliyi üzərinə. Üstəgəl, y kvadratı çıxılsın 4y. Yenə bunu 2 vurulsun. 2-ni kənarda saxladıq. 2 vur y kimi göstərməliyəm. O zaman da üstəgəlsən bu 2-nin kvadratı, yəni 4. Çıxılsın, nələri üzərinə gəlmişəmsə, həmin ifadələrdə çıxmalıyam ki, ifadə bərabərlik olduğu kimi qalsın. 2 tam %25 ilə 4-ün cəmi eləyir 6 tam %25. Bu 6 tam %25-i çıxdım. Çıxaq, buradakı 6-nı yazıram, bərabərdir 0. İndi bu 3 dənəsi bizə nəyi verir? X çıxılsın 1,5-in kvadratı üstəgəl. Bu 3 ifadə bizə nəyi verir? Y çıxılsın 2-nin kvadratı. Burada da bərabərdir. 6 tam %25 çıxaldı. 6 eləyir 12 tam %25. Sağ tərəfə keçirdirəm. 12 tam %25. Deməli, bizim çevrə tənliyi verilmiş formaya gəldi. Mərkəzin koordinatları oldu 1,5 və 2.
Bu bizim mərkəzimiz. İndi bizdə deyir, mərkəzdən koordinat başlanğıcına qədər məsafəni tapın. Koordinat başlanğıcının koordinatları nədir? Buna M nöqtəsi deyək. Koordinat başlanğıcının koordinatları da 0, 0 olduğunu bilirik. Bizdən əslində soruşur ki, O, M parçasını hesablayın. O, M parçasını hesablayan zamanda iki nöqtə arasındakı məsafə düsturu necə idi? X, 2 çıx, X, 1-in. Kvadratı üstə gəl, y2 çıx y1-in kvadratı kök altında. Bu düstura əsasən kök altında 1.5-dən 0 çıxan elə 1.5, 1.5-in kvadratı üstə gəl, 2-dən 0 çıxan zaman elə 2 kvadrat. Bərabərdir. Edəcək kök altında 1.5-in kvadratı 2.25, üstəcək 2-nin kvadratı 4, bu edəcək kök altında 6.25 və bundan da cavab çıxacaq 2.5. Deməli, testimizin cavabı 2.5 olacaq. 29-cu sualımız hansı irrasional ədəddir soruşur? Sadələşdirib bunların cavablarını yazaq. Arq kosinus mənfi 1, yəni kosinus mənfi 1-i harada alır? Kosinus mənfi 1-i alır pi-də. Və pi-də bilirik ki, irrasional ədəddir. Təqribi qiyməti 3.14. Bu irrasionaldır. Sinus pi böl 6, yəni sinus 30 dərəcə, sinus 30 dərəcə də alır. 2-də 1, 2-də 1 rasional ədəddir, yəni köksüz ifadədir. Bu olur rasional. Y, Y də təqribi qiyməti 2.7-dir və bu da pi kimi bir ədəddir, irrasional ədəddir təbii ki. Tangens pi böl 6, tangens 30 dərəcə, tangens 30 dərəcə alır kökdə 3 bölünsün, 3 kök 6 ifadə var və bu da irrasional ədəddir. Loqarifma 2 əsasdan 0.5 nə deməkdir? İxtisar etdiyimiz zaman 2-də 1 deməkdir və 2 əsasdan 2-də 1-in cavabı mənfi 1-dir. Mənfi 1-də rasional ədəd olur. Deməli, bizdən soruşulur, hansı irrasionaldır? İrrasional ədəd 1. 3 və 4. 3-cü sualımız çox maraqlı bir sualdır. A, B, C bərabər tərəfli üç bucaqdır. Bərabər tərəfli üç bucağın daxilində hər hansı bir yerdə bir nöqtə götürülüb və tərəfləri perpendikulyarlar çəkilibdir. A, B, C üç bucağının sahəsini bizdən soruşur. İndi bərabər tərəfli üç bucağın biz bilirik ki, bir bucağı 60 dərəcədir. Və bütün tərəflərinə də mən A deyirəm. Sahəyə necə gedəcəyik? Birinci A-nı tapaq. Müxtəlif həll üsulları var məsələni. Bu üsulla yazaq. Üç bucağın sahə düsturu necə idi? 2-də 1, AB sinus alfa. A vur, B-nin yerində də A dayanır, vurulsun, sinus 60 dərəcə. Üç bucağın sahə düsturudur. Bərabərdir. İndi bu üç bucaqda hündürlüklər verilibdir. Mən həmin daxildəki bu nöqtəni üç bucağın təpə nöqtələri ilə birləşdirirəm. Və alınan bu üç bucaqların sahələri cəmi bizə verir böyük üç bucağın sahəsini. Düzdür mü? Üç bucağın sahə düsturu 2-də 1 AH idi. Ondan istifadə edəcəm. Buradakı, bura O nöqtəsidir. A, O, B üç bucağının sahəsi olur. 2-də 1 vurulsun A, vurulsun hündürlüyü 2-dir. Üstə gəlinsin. İndi bu B, O, C üç bucağının sahəsinə baxaq. Olacaq. Üstə gəl. 2-də 1 A, vurulsun hündürlüyü 6 olduğuna görə 6. Üstə gəl. Bu aşağıdakı üç bucağın sahəsini də hesablayaq. 2-də 1 vur A, vur 4. Bu üç dənə üç bucağın sahəsi cəmi bizə verir böyük üç bucağın sahəsi. Burada 2-də 1 A kvadratı sinus 60 dərəcədə edəcək kökdə 3 bölünsün 4 bərabərdir. Burada sadələşmələr aparaq A üstə gəl. Burada qalır 3A üstə gəl. Burada qalır 2A. A kökdə 3 bölünsün 2 üzr istəyirəm. Burada olur kökdə 3 bölünsün 4. A kvadratı bərabərdir. Sağ tərəfdə də olacaq 6A. Sadələşdirək.
Hər tərəfdən A'lar ixtisar yaparım. Onda A bərabərdir. Çarpaz vursam. 24 bölünsün. Kökdə 3. Bunu da irasionaldan azad etsəm. 24 kökdə 3 bölünsün. 3. Yəni 8 kökdə 3 olacaq. Amma 8 kökdə 3 isə S-imizi də hesablayan zaman necə hesablaya bilərik? Biz burada tapdıq ki, S-imiz baxın 6A'ya bərabərdir. Ya da burada yerinə qoya bilərsiniz. Heç bir fərqi yoxdur. 6A daha rahatdır deyə 6A'ya bərabər edirəm. Bərabərdir 6 vurulsun 8 kökdə 3. O da bərabərdir 48 kökdə 3. Bu məsələnin bir həll üsulu. Burada bəzi qeydlərimiz var. O qeydləri yazım sizin üçün. Burada iki qeydimiz var. H bərabərdir. Əgər bərabər tərəfli üç bucaqda daxildə hər hansı bir nöqtə götürülüb, üç bucağın tərəflərini perpendikulyarlar endirilibsə, üç bucağın hündürlüyü, yəni H bərabərdir o hündürlüklərin cəminə. Bunu yadınızda saxlayın. Bir də bərabər tərəfli üç bucağın sahəsi üçün A kvadrat kökdə 3 bölünsün 4 var. Bunu da əvvəlki izahda gördünüz. Diqqətlə fikir versəz. Bu iki düsturu əzbər yadınızda saxlayın ki, daha rahat məsələləri həll edə biləsiniz. 31-ci sualımızda deyilir ki, M-in hansı qiymətində MX kvadratı üstəgəl M üstəgəl 3X çıx M üstəgəl 4 bərabərdir 0 tənliyinin yalnız bir kökü 0-a bərabərdir. Bu tipli məsələlər necə həll edəcək? Təbii ki, iki üsul var. X-ə 0-da verə bilərsiniz. Və V teoremindən də istifadə edə bilərsiniz. Bir kökü 0-a bərabərsə, x bərabərdir 0 qoyub belə həll edirəm. X-in yerinə 0 qoyan zaman burada M vurulsun 0-ın kvadratı üstəgəl M üstəgəl 3 vurulsun 0, çıxılsın M üstəgəl 4 bərabərdir 0. Bu hissələr gedir 0-a, bu hissədə 0-a getdi. Qalır mənfi M üstəgəl 4 bərabərdir 0. Mənfi M bərabərdir. Mənfi 4. M də bərabərdir 4. Deməli, M-in yerinə 4 qoyan zaman bu tənliyimizin bir kökünü 0 almış olarıq. Çox maraqlı bir məsələ. Silindirin hündürlüyü oturacağın diametrinə bərabərdir. O şərtə əsasən oturacağın diametrini 2R dedim və hündürlüyə yazdım 2R. Bu silindirin tam səddinin onun xaricinə çəkilmiş sferanın səddinə olan nisbətini tapın deyir. S tam bölünsün S sfera. S tam dedikdə silindirin tam səddi nəzərdə tutulur. İndi burada baxaq görək bizə nələr lazımdır. Tam səddin sahə düsturu necə idi? 2 pi r h üstə gəlinsin 2 pi r kvadrat. Bölünsün sferanın tam səddi də 4 pi r kvadrat. Burada böyük yer yazdım, çünki sferanın radiusu. Deməli, bu ifadəni biz hesaplamaq üçün H-ın yerinə bilirik, 2 yer yazacaq. Amma sferanın radiusunu birinci tapmalıyıq. Sferanın radiusunu da haradan tapacaq? Baxın, burada düz bucaqlı üç bucağı görürsünüz. Hündürlüyü də 2 yerdir. Burada 2 böyük yerdir. Yəni, sferanın diametridir bu hissə. Birinci, bura baxaq. Pifagor teoreminə əsasən, baxın, burada yazıram. 2R-in kvadratı bərabər olmalıdır. 2R-in kvadratı üstəgəl 2R-in kvadratına. 4R kvadratı bərabərdir. 4R kvadratı üstəgəl 4R kvadratı. Buradan alırıq ki, 4R kvadratı bərabərdir. Burada kvadrat. 8R kvadratı və 4-lər ixtisar gedir hər tərəfdən. R kvadratı bərabərdir 2R-in kvadratına. Bunu gətirib yuxarıda yerinə yazacaq. R kvadratı bərabər 2R kvadratı. Yuxarıda misalımızı davam etdirirəm. Bərabərdir 2 pi R olduğu kimi yazdım. H-ın yerinə yazıram 2R. Üstəgəl 2 pi r kvadratı da olduğu kimi yazılır. Bölünsün 4 pi vurulsun. R kvadratın yerinə də 2 r kvadratı yazılır. Artıq onu tapmışıq. İndi bura edir 4 pi r kvadratı. Üstəgəl 2 pi r kvadratı olacaq. 6 pi r kvadratı.
Aşağıda da olacaq 8 pi r kvadrat. Pi r kvadrata ixtisac edir 6 ilə 8. 2 ixtisac edir, qalır 3 bölünsün 4. Deməli, 3-ün 4-ə nisbətində olur. Testimizin cavabı 3 bölünsün 4 olacaq. 33-cü sualımızla davam edirik. Kök altında LCX əsasdan x bərabərdir 10 tənliyə həll edin deyir. İndi bunu həll etmək üçün mən istəyirəm ki, birinci bu kökün dərəcəsini kəsr qüvvə şəklində göstərim. Belə yaza bilirik də bunu. Baxın, bu xasiyyə əsasən, məsələn, burada M, burada N olarsa, bunu kəsir üstü qüvvət şəklində M bölünsün, M yaza bilirik. İndi burada X-in qüvvəti 1 olduğuna görə mən 1 yazdım. Və loqaritmanın xasiyyəsinə görə bunu kəsirdən azad etmək üçün bilirik ki, LC 10-luq loqaritmadır. Loqaritma X əsasdan 10 əsaslarla bu içərdə hissənin yerini dəyişir. Formada yaza bilirik. Bu da hansı xasiyyəmizə əsasdır? Baxın, loqaritma A əsasdan B bərabərdir bunu. Loqaritma B əsasdan A kimi göstərmək olur. Yəni, bir-birlərinə bərabər. İndi burada bu ifadənin cavabı bilirsiniz ki, 10 eləyir. Çünki x, x dərəcədir. 10 bərabərdir. 10 kimi bir ifadə alırıq. Əgər belə ifadə alırıqsa, bu tənliyin sonsuz sayda həlli var. Yəni, bütün ədədlər çoxluğu bu tənliyin həllini ödür. Amma biz nəyə fikir verməliyik? Birincisi, burada kök var. Kökün içərisindəki ədəd müsbət ədəd olmalıdır və loqaritmanın içi də müsbət ədəd olmalıdır. Və x birdən fərqli ədəd olmalıdır. Nəyə görə? Qüvvət üslü funksiyalarda həmişə x-i birdən fərqli götürür. Çünki x 1 olarsa, birin üstünə elə bir ədəd yaza bilmərəm ki, onun cavabı ona bərabər olsun. Əgər 1 olsaydı, sabit funksiya olardı, qüvvət funksiya olmazdı. Ona görə x-imiz həm müsbət ədəd olmalıdır, loqaritmanın içərisində yerləşib deyə, həm də x-imiz birdən fərqli bir ədəd olmalıdır, çünki üslü funksiyalarda 1 götürülə bilməz x-imiz. Deməli, 0-dan böyük istənilən ədədlər, amma 1-i almaz. O zaman x-lərimiz olacaq 0-dan 1-ə gəlir, birləşir 1. Müsbət sonsuzluq. Tənliyimizin həlli bu şəkildə olacaq. Sualımızda arq sinus, sinus 6 ifadəsinin hansı ədədə bərabər olmağını soruşur. Yəni, hansı ifadəyə bərabərdir. Biz birinci nə bilməliyik? Arq sinus, sinus x funksiyasının qiymətləri oblastı. Yəni, yf-in. Bilirik ki, sinus x-in qiymətləri oblastı mənfi 1, 1-dir. Arq sinus mənfi 1, 1-də qiymətlər oblastı. Olacaq, mənfi 1-i neçə dərəcədə alır? Mənfi pi böl 2-də, 1-i də alır pi böl 2-də. Baxın, bu parça aralığında olmalıdır. Bizim burada aldığımız bucaq. İndi burada bilirik ki, bir xassəmiz də var. Arq sinus, sinus x bərabərdir x. Amma bu x mənfi pi böl 2, pi böl 2 aralığına düşərsə. İndi fikir verin. Arq sinusla sinus gedəcək. Buradakı 6-ya fikir verməliyik biz. 6, 6 radian deməkdir. Yuxarıda dərəcə işarəsi yoxdur. 6 radian deməkdirsə, biz birinci bu radianı çevirməliyik dərəcəyə. 1 radian 57 dərəcə olduğuna görə təqribi bərabər yazsaq daha doğru olar. Bu da bərabər olacaq. 342 dərəcə. 342 dərəcə neçənci rübün bucağıdır? 342 dərəcənin rübünü təyin etsək, bura birinci rübdür, bu hissə ikinci rüb, bu hissə üçüncü rüb, bu da dördüncü rüb. Biz bilirik ki, bura 270-dir, bura 360-dır və 342 də dördüncü rübdə bir bucaqdır. Bu dördüncü rübdəki bucağı biz yazmalıyıq mənfi pi böl 2 ilə pi böl 2 intervalında. Dördüncü rübdəki bucaq və düşməli də qiymət mənfi olduğuna görə mənfi cavab almalıdır, mənfi aralığa düşməlidir. 2 pi-dən çıxıb yazacaq, çünki bura 2 pi-dir. 2 pi-dən sadə əqrəb istiqamətində müəyyən bucaq qədər fərqlənir. 2 pi çıxılsın, 6 yazmalıyıq. Qabağına mənfi niyə qoyduqsa bildik, çünki arq sinusun qiyməti mənfi ədəd olacaq. 4-cü rübdə sinus mənfi qiymət aldığından və bu ifadənin cavabı da olacaq 6 çıxaq 2 pi şəklində.
Sualda deyilir, A-nın hansı qiymətində 3x çıx y bərabərdir 1 çıxılsın, A x üstəgəl y bərabərdir 2a üstəgəl 1 sistemi üçün x kiçikdir, bərabərdir y olar. İndi bu sistemi həll edib ayrı-ayrılıqda həm x-i, həm y-i A ilə ifadə etməliyik. Sistemi həll edəndə birinci toplama üsulundan həll edəcəm. Çünki toplama üsulunu həll edəndə burada görürsünüz mənfi y, müsbət y-lər gedir. Və qalır 4x toplayan zaman. 1 ilə 1-i topluyorsunuz. 2, mənfi a ilə 2a-nı topluyorsunuz, müsbət a. Və buradan x-i tapırıq. 2 üstəgəl a bölünsün 4 kimi bir ifadə alır. Və y-i tapmaq üçün aparıb yerinə qoyub əvəz etmə üsulundan y-i də a ilə ifadə etməliyik. Burada yazıram. İkinci tənlikdə yerinə qoyacağım. 2 üstəgəl a bölünsün 4 üstəgəlsin y bərabərdir 2a üstəgəl 1. Bu 4 həmişə uşaqlarını rahat edir. Kəsrədə doğduğuna görə ona görə bərabərliyin hər tərəfini 4-ə vuraq. Kök kəsrdən azad olsun, rahat hesablama aparaq. O zaman olacaq 2 üstəgəl a, 4-ə vurdum deyə 4-lər ixtisar etdi. Bunu 4-ə vurmalıyam, üstəgəl 4y, bərabərdir, bu hissəni də 4-ə vuracağım, 8a üstəgəl 4. Buradan 4y bərabər olacaq, a-nı keçirdirəm, sağa olur 7a, 2-ni keçirdirəm, sağa 4-dən 2 çıxıram, olur 2. Y-i tapası olsam 7a üstəgəl 2 bölünsün 4 alaram. Deməli, bunu bildik. Bunu biləndən sonra biz tətbiq etməliyik. X kiçikdir, bərabərdir Y şərtinə. X-imiz kiçik bərabər olmalıdır. Y-dən X-imizin qiymətini tapdıq. 2 üstəgəl a bölünsün 4. Kiçik bərabərdir Y-imizin qiyməti 7a üstəgəl 2. Kiçik bərabərdir 4-dən. Deməli, burada hər tərəfdən məxrəcdən 4-ləri ata bilərəm. Yəni, hər tərəfi 4-də vurmaq mənasındadır bu. Və müsbət ədədə vururam, yəni aradakı bərabərsizlik olduğu kimi qalacaq. O zaman olur 2 üstəgəl A, kiçik bərabərdir 7A üstəgəl 2-dən. A-lar keçirdirəm bir tərəfə, ədədlər keçirdirəm bir tərəfə. Və bu zaman alıram mənfi 6A, kiçik bərabərdir 0-dan. Və hər tərəfi mənfi 6-ya bölməliyəm ki, A-nı tapım. Amma mənfi ədədə bölürük deyə aradakı bərabərsizlik işarəsi dəyişəcək. A böyük bərabər olacaq 0-ı mənfi 6-ya bölən zaman 0-dan. Deməli, A daxildir 0 müsbət sonsuzluq. Bizim sualımızın cavabı. Əziz dostlar, sınağımızın 37-ci sualı. Şifahi sualdır. Hansı doğrudur aşağıdakı ifadələrdən hansı doğrudur soruşur. Orada 4 yanlış cavab var idi. Onları yazmadım. B doğrudur. 2 irrasional ədədin hasili rasional ola bilər. Və bu niyə doğrudur? Onu göstərməyə çalışacağım. 2 irrasional ədəd götürürəm. Məsələn, biri alfa olsun. Kök altında 3 olsun. Betdan da götürürəm. Tutaq ki, 2 kök altında 3. Hasil deyir deyə alfanı betdaya vururam. Kökdə 3 vurulsun 2 kökdə 3. Bərabər edəcək 2 kök altında 9. Kökdə 9-dan çıxacaq cavab 3. 2-ni 3-ə vuran zaman 6. Deməli, rasional oldu. Bu birinci hal. İkinci hal. Alfanı tutaq ki, götürürəm kökdə 3. Betdanı götürürəm kökdə 2. Və alfanı betdaya vururam. Kökdə 3 vurulsun, kökdə 2, bərabər olur, kökdə 6. Bu necədədə oldu? İrrasional. Deməli, qaydamızı necə yadımızda saxlayırıq? 2, irrasional ədədin hasili həm rasional, həm irrasional ola bilər. Ola bilər. Deməli, bu həm hasilə aiddir, həm cəm, həm fərq, həm də nisbətə. Ümumi qayda şəklində belə yadınızda saxlayırsınız, qeydinizi götürüm. 2 irrasional ədədin cəmi, fərqi, hasili, nisbəti həm rasional, həm irrasional ola bilər. Hansı testlərdəki iddia eləyir ki, hasili rasional ədəddir, o test səhvdir. Rasional ədəddir deyə iddia eləyə bilməz, həm rasional ola bilər, həm irrasional. Formada yadınızda saxlayırsınız. Məsələmiz belədir. Ülkərin yaşı ən kiçik 2 rəqəmli ədəddir.
Ülkər və Vüsalənin yaşları cəmi Ülkərin yaşından 3 dəfə çoxdur. Vüsalənin neçə yaşı var? Ülkərin yaşı ən kiçik 2 rəqəmli ədəddir. Deməli, Ülkərin yaşı 10-dur. Ən kiçik 2 rəqəmli ədədimiz bizim 10-dur. Ülkər və Vüsalənin yaşlarının cəmi isə Ülkərin yaşından 3 dəfə böyükdür. 10 vuraq 3. Burada Ülkərin yaşını bilirik. 10 üstəgəl Vüsalənin yaşı bərabərdir 10 vuraq 3 30. Vüsalənin yaşı da belə çıxır ki 30-dan 10 çıxırıq. 20-yə bərabər imiş. Belə çox sadə bir sual salıblar. 39-cu sualımızda kosinus 2 alfa bərabərdir m olarsa sinus üstü 6 alfa üstəgəl kosinus üstü 6 alfa bərabərdir sual. İndi birinci bizdən soruşulan ifadəni sadələşdirək. Bunu sinus kvadratı alfanın kubu şəkildə yaza bilərəm. Yenə də sinus üstü 6 alfa edəcək. Bunu da kosinus kvadratı alfanın kubu şəkildə yazıb, a kubu üstəgəl b kubu düsturuna görə açıram. A kubu üstəgəl b kubu düsturuna görə birinci a üstəgəl b yazmalıyam. Yəni sinus kvadratı alfa üstəgəl kosinus kvadratı alfa. İkinci də yazmalıyam a kvadratı. Yəni, sinus üstü 4 alfa çıxılsın AB, sinus kvadratı alfa, kosinus kvadratı alfa, üstəgəl B-nin kvadratı, kosinus üstü 4 alfa yazmalıyam, bərabərdir. İndi sinus kvadratı alfa, üstəgəl kosinus kvadratı alfa hamıya məlumdur, cavabı 1-dir. 1 vurulsun olduğuna görə onu artıq yazmayacaq. Sinus üstü 4 alfa, üstəgəl kosinus üstü 4 alfa, bizim bir düsturumuz var. A kvadratı üstəgəl B kvadratı. Buna A üstəgəl B-nin kvadratı çıx 2AB düsturunu tətbiq edə bilərik. İndi necə olacaq? Davamını yazıram. Sinus üstü 4 alfa üstəgəl kosinus üstü 4 alfanın yerinə buradan yazın. Sinus kvadratı alfa üstəgəl kosinus kvadratı alfanın kvadratı çıxaq, 2 vurulsun, sinus kvadratı alfa, kosinus kvadratı alfa yaza bilərəm. Və çıxılsın, bu kənarda da var, sinus kvadratı alfa, kosinus kvadratı alfa bərabərdir. İndi bu ifadə yenə bizə 1-i verir, 1-in kvadratı 1, çıxılsın, 2 sinus kvadratı alfa, kosinus kvadratı alfa, çıx sinus kvadratı, kosinus kvadratı alfa verəcək 3, sinus kvadratı alfa, kosinus kvadratı alfa. Bərabərdir. İndi buradan hansı düstura keçid edəcəyik, əziz dostlar? Biz bilirik, 2 sinus alfa, kosinus alfa nəyə bərabərdir? 2 sinus alfa, kosinus alfa, sinus 2 alfanı verir. Burada da kvadratlar olduğuna görə 1 çıxılsın, 3-ü olduğu kimi yazıram. Bu ifadəni 4-ə vursam, və 4-ə bölsəm, 4-ə bölməni də qarşıda yazıram. 3 böl 4 kimi yazıram. Bizə nəyi verəcək? Baxın bu ifadəyə. Bu 2, bu sinus 2 alfanın kvadratının açılışıdır. Gördünüz, sinus 2 alfa edəcək 2 sinus alfa, kosinus alfa. Həmin ifadənin kvadratı 4 sinus kvadratı. Alfa vur kosinus kvadratı alfa. Deməli, aldıq ki, 1 çıxılsın, 4-də 3, sinus kvadratı 2 alfa. Gördünüz, bərabərdir. İndi bura nəyə tətbiq edəcəm? 1 çıxaq, 4-də 3, sinus kvadratı alfa nəyə bərabərdir? Əsas trigonometrik eyniyə görə 1 çıxılsın kosinus kvadratı alfaya. Bunu da bilirik, bərabərdir. Deməli, 1 çıxaq, 4-də 3 vurulsun, 1 çıx, kosinus, 2, kosinus kvadratı 2 alfa daha doğrusu burada, görsünüz burada 2 alfa olduğuna görə. Kosinus 2 alfanın cavabı m-də kosinus kvadratı 2 alfanın cavabı da m kvadrat. Ortaq məxrəci gətirirəm, 4-də 4 çıxaq. 3 və burada mənfi 3-ü mənfi m kvadratına vururam deyə üstəgəl 3m kvadrat.
Bərabər demək 1 üstəgəl 3 m kvadratı bölünsün 4. Testimizin cavabı. Maraqlı bir sual idi uşaqlar. 40-cı sualımız, yəni bu videonun son sualını sizinlə paylaşıram. Fx bərabərdir x kubu çıxılsın 12x üstəgəl a funksiyasının maksimum və minimum qiymətlərinin nisbəti 3 bölünsün 2 olarsa A-nı tapın. Funksiyanın maksimum və minimum qiymətlərini tapmaq üçün birinci böhran nöqtə tapılmalıdır. Böhran nöqtə nədir? Teorəmənin sıfıra bərabər olduğu nöqtələr. Deməli, birinci nə etməliyik? Teorəmə alıb, onu sıfıra bərabər edirək, böhran nöqtələrini tapmalıyıq. X kubun teoreməsi olur 3x kvadratı, 12x'in teoreməsi 12. A sabit bir ədəd olduğuna görə teoreməsi 0'dır. Ona görə yazmıram, bərabərdir 0 alırıq. Buradan alırıq 3x kvadratı bərabərdir 12, x kvadratı bərabərdir 4, x birimiz olur 2, x 2'miz olur mənfi 2. İki dənə böhran nöqtə tapdıq. Sonra nə etməliyik? Həmin böhran nöqtələri funksiyada yerinə qoyub, funksiyanın maksimum və minimum qiymətlərini hesablamalıyıq. Verilmiş funksiyada bir dəfə 2-ni yerinə qoyuram. F2 bərabərdir 2-nin kubu çıx 12 vurulsun. 2 üstəgəl A bərabərdir neçə eləyəcək? 2-nin kubu olur 8, 12 vurulsun 2, 24. 8-dən 24 çıxan zaman mənfi 16 üstə gəlinsin A. Bir də hesablamalıyam F mənfi 2-ni. O da olacaq mənfi 2-nin kubu çıxılsın 12 vurulsun mənfi 2 üstə gəlinsin A. Bərabər. Mənfi 2-nin kubu mənfi 8, bu isə müsbət 24. O zaman olur 16 üstə gəl A. İndi bura baxaq görək bunlardan hansı maksimum, hansı minimumdur. Maksimum böyük qiymət deməkdir, minimum kiçik qiymət deməkdir, bunu bilirik. Və A-mız müsbət bir ədəddir. Mənfi 16-nın üstünə müsbət ədəd gəlsən, böyük ədəd alınır, yoxsa 16-nın üstünə müsbət bir ədəd gəlsən? Təbii ki, 16-nın üstünə. O zaman olacaq maksimum qiymət 16 üstə gəlinsin A, bölünsün minimum qiymət mənfi 16 üstə gəlinsin A. Bərabər də bizə verilmişdə hansı nisbətdədir? 3 bölünsün 2 nisbətində. Sadə bir tənasüb aldıq, bu tənasübü həll edib A-nı tapa bilərik artıq. Həll edək. Çarpaz vursam, olacaq mənfi 48 üstə gəl 3A bərabərdir 32 üstə gəlinsin 2A. A-ları bir tərəfə keçirdirəm, A bərabərdir və ədədləri də bir tərəfə keçirsəm, 48 bu tərəfə keçəndə olacaq müsbət. Cavabımız edəcək 80. A bərabərdir 80 olduğu zaman maksimum qiyməti, minimum qiymətə nisbəti 2-də 3 olacaq. Belə dostlar, əgər videonu bəyəndinizsə, fikirlərinizi rəy bölməsində bildirməyi, kanala dəstək olmaq istəyirsinizsə, videoları paylaşmağı və kanala abunə olmağı unutmayın. Hələlik!